sen saldığı bir tutkaya yakınlaşırıq, kaçırıq. Ve siz, yenə deyirəm, elanlardan ehtiyatlı olmaq lazımdır. Budur, biz doğuşanların olduğu yere gəlib çıxdıq. Budur ilanlar. O nə qədər ilan! İlanlar hal-hazırda müdafiədədirlər. Buyurun. Budur ilanlar artıq hərəkətə başladılar. İlanlar hərəkətə başlayır. Oh, çox həyəcanlıdır. Və hər anı təhlükədir. Budur ilanlar. Həddən artıq çox ilan var. Yəni, ilandan qorxan insanlar üçün çox uğursuz bir yerdir bu. Təbii ki, budur dovşanlar qaçır. Təbii, çox maraqlıdır ki, dovşanlar burada necə yaşayır. Biz davam edirik. Dovşanlar yoxa çıxdı, qaçdılar hamısı. Oh, bəli. Belə, biz hal-hazırda Bulladasındayıq. Hamınızı buradan salamlayırıq. Hər tərəfi suyun əhatə olunmuş bir yer. Çoxlu ölümlərin məskəni Bulladası. Eyni zamanda hal-hazırda ilanların adası. Və budur ilanlar. Burada hücum vəziyyətində dayanıb, hər rəngdə ilan var, görürsünüz.